Salam değerli izleyicilerim, hoş gördük sizi. Allah size uzun ömür, can sağlığı versin. Hamınıza güzel ev kısmet edersin. Fərqi yoxdur, qiymətini, kvadratının, hansı binada olmağını. Yəni, hamınızın evi olsun inşallah, bunu size arzulayıram. Bugün yine bir mənzil göstereceğim. Bu mənzil satılır. Özü de güzel bir yerde, güzel bir binada. Nərimanovda birisi, demişim sizde, dostluq MTK var. Nərimanovun göz bəbəyi, gözəl kompleksidir. Bu kompleksdə deməli 3 otaq, 115 kvadrat, radno 3 otaq, 115 kvadrat, təzə təmirdən çıxmış mənzil. Satılır. Təptəzə bir mənzildir, təptəzə binadır. Yəni, fikirlə ki, təptəzədirlər sizə bunu deyir. Əyətində oturacaq skamyə qalanı kimi təzədir. Tam etdir kimi təzədir. Bu binada yaşamaq bir ayrı zalıqdır. Ona göre bu binanın kıymeti yan görelerde olan binaların kıymetinden farklanır. Adına göre, keyfiyyatına göre. Keçek mənzilə. Mənzilimiz 3 otaqlı 115 kvadratdır. Gördüğünüz gibi bütün mənzillər bir-birine oxşuyur Bakı şəhərində. Təmirlər bir-birine oxşuyur. Ama 2020'nin dəbi budur. Dəyərli izləyicilər. Yəni bu moddur. Bu dəqiqə qar qapılar, ağa bənzər aboylar, parakin, ulan dərdir. Ona göre de hamı çalışır da bu uygun olarak mənzilini təmir edersin. Bu mənzildə keyfiyyətli təmir tikinti materiallar istifadə olunur. Mən sizə adlarını deyəcəm. Qapıdan girək, deməli, qapıdan girilir içeri bir dənə burada çıxar. Yığılır hazır formalar. Təkdə çıxar altları asın. Bir balaca qapağa gəldiyinizsə, belə bir yana xol görürsünüz. Bu xolda qapılar açılır. Har açılır? Hamam, tuvalet, konaq otağı, zal, mətbəx. Başlayaq birinci qapıdan, yəni üzr istəyirəm tuvaletdən başlayaq görsəkinizdə. Bu da hamamdır. Hamam tuvaletdə istifadə olunan kafe, mətlaqlar hamısı eynidir. Dəyərli izləyicilərim, inanın ki, adını bilmirəm, sahibindən soruşmadım, haran kafedir. Ama hiss olunur ki, Türkiyənin kafedir ya da İranın. Qapılar ağdır, divar kağızları tamamlayır bir-birini. Yer parkettir, buşu soqdur, laqlanıb hazır formadadır. O otaqdan başlayaq, o otaq məhkəb qalır. Yəni, mən də sizlə birlikdə ilk dəfə baxdığıma görə alabilir otaqlara səhvə yol verir. Bu mətbəxdir, tanış olun mətbəxlə, elə gəlin bir yerdə analizimizə aparaq. Avrəyədə mətbəx meyveli qırıblar, qaz sofrası qoyublar, Ezer firmasındır, aspiratorumuzdadır. Burada baxışlarımız var və balkon var. Ən acım gələn şey, inandım sizə bu jayıq açmaq. Aldama elə mətbəx dökürlər. Ama görsünlerim, başka var, hep yok. Yakınları, gəlin zəhmət olmasa, açım pəncərəni, Nərimanovu bir yerdə seyr eləyək. Bir balaca fonda qaraltı olsun. Baxın belə. Yaxşı mənzərədir. Belə baxanda, düzdür, Nərimanovu durub dənizi axtarmayacaq ki, ama Nərimanovu görə yaxşı mənzərədir. Sana havası, yukarıdan aşağı filan. Aboylarına bakaq. Bu aboyları bir tane nəzər getirək. Ortalama 60-70 manatlıq aboylardır. Əzizləcələrim. Bunlar mən sizə neyə verirəm? Mən bilirəm ki, başqa səhifələrə baxırsınız. Hamısı tərifliyik. Hamısı əladır. Mən əlaya əla deyirəm. Ortaya orta pis əpis. Ona görə də sizlər məni İzləyirsiniz, çox istəyirsiniz, inanırsınız və mən də sizə layiq olmağa, dürüst olmağa çalışacağım hər bir şeyə, tam səmiyyətimlə. Keçək balkona, balkonu bir daha göstərim sizə. Balkonu qaban çıxıran bəziyiblər, yerə mətlaq qurublar. Burada kombi, tənzimləyici, qaz sayılacaq. Belə bir balkonu var. Genişliyini proyektdir deyə bilmərəm. Yəni, burada insanlar
bunu dəyişə bilməzlər. Cam balkon eləyim və yaxud da ki, neysə bir şey. Yəni, olduğu kimidir. Çox ciddi bir şirkətdir, möhtəşəm bir kompleksdir. Burada qanunlar yüksəkdir. Gəlin ki, çox ucuz dağa. Deməli, çıxdıq koridora və digər yoluna keçirik. Ürək açan bir otaqdır. İnandırım sizi, zaldı. İki dənə pəncərəsi, bir balkona, bir belə baxışı. Zalda iki dənə pəncərə olur. Bilirsiniz ki, işıqlandırması çox mükəmməlidir. Yeri parket burada da yaxşı formadadır. Aboy qurublar, rozetkaların rəngi, geri gəlmişir rozetkaları Lusso firmasındır, əzizləyicilərim. Eşitməmişəm, yalancı olaram, nə firması bilmirəm, amma Lusso firması yazdır üstünə. Divar kağızları dediyim kimi 60-70 dəyərindədir firmasını bilmirəm. Tavana baxın, tavan işləməsində işıqlar buraxırlar. Həm bir gizli işıq, həm də bunun adı ne edirim abi? Yadımdan çıxırmış həmişə. Sport. Sport. Ne bir yanlış danışsın? Elman yana pıçıldığı ki, buranın sportdur əzizləyicilərin. Sport. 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 Sport deyirəm mən. Gəlin növbəti baxışı göstərdim sizə. Sonra pərdələri göstərəcəm. Deməli, dostluğun həyətinə baxır. Yəni, kompleksin həyətidir. Bilirsiniz, bu kompleks iki dənə korpusa ibarətdir. Birinci korpus, ikinci korpus. Biz hal-hazırda ikinci korpus sayıb, təklif olunan mənzil ikinci korpusa yerləşir. Amma ki, plastik pəncərəsi çox gözəldir. Ölümün əvəzi səs qətiyyən gəlmir. Divarlar şüşədir, biraz da qalınan qoyublar. Bu pərdəsidir. Aboyların rənginə uyğunlaşdırıb sahibi. Xanımlarımız daha yaxşı bilər. Zaldan qurtardıq. Keçək yataq otaqlarına. Pəmbə rənginləri. İlk baxışdan içəri girəndə adama belə bir dənə priyat gəlir. Girdin içəri belə bir rəng tonları. Birinci fikirsən ki, boğuldun da sanki, amma boğulma yoxdur. Biraz qalırsan, pərdələrə baxırsan, tabana baxırsan və kompozitor bir-birini tamamlayır. Elə bir ki, altda musiqi və müğənnə oxuyur, mahnı tamamlanmış kimi olur bu otaq. Aboy kağızları və pərdələri burada baxın. Diqqətlə, patologa və pərdələrə. Buranın baxışı da göstərəcəm sizə. Bu da eynən, o bir siyatarda olduğu kimi baxır kompleksin həyətinə. Radiyatorlar da buradadır. Pəncərlər də vitrajdır mənzildə. Kombisində bura kimi qoyublar. Burası mərmərdir. Həmişə qeyd edirəm. Kura plasmas qoyublar, əzizləyicilərim yola verirlər. Amma bu mənzildə yola veriblər. Keçək. Növbəti var göstərəcəm sizə. Bu, valideyn yataq otağı. Bu otağın içində hamı da var. Birinci otağı sizə göstərdim, eynən olduğu kimi avoylarına, parketindən, tavanına baxın, rəzətqalara baxın, rənglərin, tonların bir-birinə tuşmasını analiz aparın. Allah aşkına, hamınız zövqlü analiz eləməyə bacaran insanlarsınız. Ondan sonra, baxdıqdan sonra keçək, yavaş-yavaş hamama. Əzizləyicilər, sizə göstərmək istəyirdim hamamı. Bir yandan fikirləşirəm, çox güman ki, bu İranın kafeləridir. Belə əlimdə vurdum, İranın yaxşı kafelə var. Bu yaxşı kafelə oxşuyur. Metlaqla birbiri tamamlayır. Yəni, belə deyək ki, haradasa bir-birinə o calaqları var, birləşəkləri. Oturub, oturmayan yerində var.
O mühit ama yaxşıdır. O da ustaların yaxınlaşıları, ev sahibi pulunu verir, işini gördürür. Keyfiyyət məsələsi ustadan aslında. Tamamını görəndən sonra sizə nə qaldı, nə deyəcəm? Deyəcəm qiymətini nə satılır, kreditdə satılmır. 275 bin manat qiymətdir sahibi əzlər üzərim. Aşağı da verirəm dedi. Baxın, görün, imkan varsa, almaq istəyirsinizsə, gəlin, olduğu kimi sizə bu mənzili bir daha göstərim, sahibi ilə tanış edeyim. Bəlkə yeri çıxdınız, qohum çıxdınız, dost çıxdınız, endirim edib götürərsiniz. Belə, növbət çəkilişdə görüşərik.